diqqətlə qarşısını əsirgəmir. Beynəlxalq təşkilatlar insan hüquqlarının qorunması üçün dövlətlərə təsir göstərir. Ona görə də müasir dövrdə dövlət öz vətəndaşı ilə istədiyi kimi rəftar edə, onun hüquqlarının pozulmasına göz yuma bilməz. Bu cür Birləşmiş Millətlər Təşkilatının UNICEF adına sunduğu uşaq məsələləri ilə məşğul olur. Ümumilli qərbi Seyidə Əliyev demişdir. Uşaqlar bizim gələcəyimizdir. Gələcəyimizi necə tərbiyə edəcəksə, ölkəmizin sabahı bundan nasıl olacaqdır. Rauf Hacıyev, Azərbaycan, İfa Edir Şüleymanlıları Aydan və Fidan
Thank you.
Ferhat Krik, Vars, İfa İndir Şahmurat Ömenizat. İfa için Mehmet Ali.